tədris müəssisələri, səhiyyə müəssisələri, həmçinin məktəb, yəni təhsil müəssisələri və onların əraziləri tütün məmulatının satışının qadağan olduğu yerlərdən biridir. Çox ciddi bir məsələdir. Tədris müəssisələrinin ilk növbədə uşaq bağçalarının və orta məktəblərin, hətta mən deyərdim texnikum universitet yaxınlığında da müəyyən tip yaşayış obyektlərinin olması qeyri-mümkün olan bir məsələdir. Söhbət şübhəsiz ki, maşın yuma obyektlərinin olmasıdır və yaxud da hansısa kafelərin, siqaret satılan, içki satılan ticarət müəssisələrinin olmasıdır. Bu açıq elanda aydın şəkildə yazılı formada göstərilməlidir ki, tütün məmulatlarının 18 yaşına çatmayan şəxslərə, yəni yetkinlik yaşına çatmayan şəxslərə satışı qadağandır. Milli Məclisdə bu barədə bir qaydalar, qanunlar tərtib olunur və bunlardan qaldırılması üçün bütün belə deyək, qüvvələr səfərbər olunur. Çünki məktəbə tütün məlumatlarının daxil olması yol verilməzdir. Düzdür, qanunla bunlar tənzimlənib, amma yerli icra hakimiyyətləri bu məsələyə diqqət etməlidir. Hər bir orta məktəbin, hər bir tədris müəssisəsinin ətrafında bunların olması xüsusilə yoxlanmalıdır. Təhsil müəssisələrində və onun ərazilərində çəkilməsi yaşından asılı olmayaraq hər kəs üçün qadağandır və bu qaydaların pozulmasına görə İnzibati Xətalar Məcəlləsi bir sıra maddələrində məsuliyyət müəyyən edib. Belə obyektlərin tədris müəssisələrinin yanında yerləşməsinə görə artıq cərimələrin həcmini artırmaq olar. Yəni bu cərimə onu məcbur edəcək ki, məktəbdən, tədris müəssisələrindən uzaq yerdə öz obyektini açsın. Tütün məmulatlarının satış qaydalarının pozulmasına görə İnzibati Xətalar Məcəlləsi cərimənin həddini 50 manatdan 80 manata qədər, yetkinlik yaşına çatmayan şəxslərə satılmasına görə 100 manat məbləğində cərimə müəyyən edib. Hətta satıcının müraciət edən şəxsin 18 yaşdan aşağı olmağına dair tərəddüdü və şübhəsi olarsa, bu halda o şəxsiyyət vəsiqəsini tələb etməlidir. Ailə tərbiyəsi də böyük rol oynayır. Valideynlər, böyük ailə üzvlərinə, nənələr, babalar uşaqlarla söhbət etməyə bacarmalıdırlar. Onların diqqətini təhsilə, sağlam böyüməyə, sabah cəmiyyətə lazım olmağa yönəltməlidirlər. Belə olan halda hətta məktəb yaxınlığında hər hansı bir zərərli vərdişlər təbliğ edən obyektlər olsa belə, həmin o məktəblini artıq yoldan çıxartmaq mümkün olmuyor. Bu, ümumi bir məsələdir və hər bir kəs, hər bir təşkilat bu məsələnin düzgün həll edilməsində maraqlı olmalıdır. Onlara başa salmaq lazımdır, izah eləmək lazımdır. Narkomaniyanın törətdiyi fəlakəti də, faciəni də bildirmək lazımdır. Uşaqlara pulu valideynlər verir, müəllimlər yox. Yəni, artıq valideynlər verilən pula ciddi nəzarət eləsələr ki, nəyə xərclənilib, gündə nə qədər xərclənilib, onda mən elə gəlir ki, o da hansısa bir addım ola bilər ki, bu zərərli vərdişlərdən uzaq olmalı. İlk növbədə görüşlər təşkil edirik. Rayon polis şöbəsinin əməkdaşları, narkotiklə mübarizə şöbəsinin əməkdaşları mütəmadi olaraq ən azı ildə 2 dəfə, 3 dəfə belə görüşlər keçirilir və xüsusən yuxarı sinif şagirdləri iclas salonunda toplaşırlar və onlarla bu barədə söhbətlər aparılır. Qoy böyüyən gənc nəsil sağlam böyüsün. Siqaretsiz, içkisiz, zərərli vərdişlərsiz böyüsün. Bu, və onların belə böyüməyi bizim marağımızdadır. Ki, gələcək nəsillərimizin sağlam, ailələrinin möhkəm olmasıdır. Bu məsələdə əlbəttə ki, ilk məsuliyyəti yerli icra hakimiyyətləri daşıyır. Amma eyni zamanda cəmiyyətin özü də bu məsələlərə diqqətli olmalıdır.